Mənim müxtəlif qurumlarda, demək olar ki, Azərbaycanın bütün qurumlarında tərəfdarlarım var. Mənə müxtəlif məlumatlar verilir, özü də çox operativ məlumatlar verilir, dəqiq məlumatlar verilir. Mən dəqiq olmayan məlumatları bir qayda olaraq səsləndirmirəm. İndi mən sizə deyim ki, bu koronavirus qarantini elan olunan gündən, insanların evə qapadılması günündən, sosial əmək və əhalinin sosial müdafiəsi nazirinin işsiz kimi qeydiyyatda keçilməsi üçün müraciət edən insanların sayı nə qədərdir? Dünən axşama olan məlumat belədir ki, həmin nazirliyə 1 milyon nəfər, axşama məlumat 980 min civarında idi. 980 min nəfər ancaq Bakıdan müraciət var idi. Rayonlardan olan müraciətlər qeydə alınmamışdı, o tamamilə başqa rəqəmdir. Mütəxəssislərin dediyinə görə azı 200 min civarında olan rəqəmdir. Bu deməkdir ki, 200 min nəfər qeydiyyata alınmış işsizdən əlavə, Azərbaycanda 1 milyona yaxın insan, bugün rəqəm hansıdır deyə bilmərəm, bugünləri məlumat gəlməyib, ayın axırına qədər bu çox aparılacaq. Çox güman ki, həmin müraciətlərin sayı Azərbaycanda 1 milyon yarım, 1 milyon 300 min, 1 milyon 400 min nəfər civarında olacaq. Nə deməkdir bu? Bu deməkdir ki, Azərbaycan əhalisinin əmək qabiliyyətli hissəsinin 1/3-ü işsiz halındadır. Və Azərbaycanda işsiz kimi qeydiyyata alınmağa uyğun olan adamlardır. Və bu onu göstərir ki, Azərbaycan iqtisadiyyatında yaranmış vəziyyət, başqa cür ifadə etsək, Azərbaycan hökumətinin, Azərbaycan cəmiyyətini düçar etdiyi vəziyyət Azərbaycan əhalisinin, iş qabiliyyətli əhalisinin təxminən 1/3-ünün işləməməsi deməkdir. Mən keçən dəfə bir rəqəm səsləndirmişdim. Azərbaycanda bu yardımdan kənarda qalan, bu karantin vəziyyətində, karantin şəraitində Azərbaycan hökumətinin yardımından kənarda qalan insanların sayı 400 min nəfərdir. 4 milyon nəfərdir. Mən bu rəqəmi bu cür səsləndirmişdim. Çünki mənim hesablamalarıma görə, çox sadə, bəsit hesablamalarıma görə Azərbaycanda iş qabiliyyətli 5 milyon 700 min nəfəri insandan 2 milyon nəfəri heç yerdə işləmir, heç yerdən maaş almır. Və bu karantin dövründə tətbiq olunan meyyarlardan tamamilə kənarda qalır. Bu o deməkdir ki, əgər bu adamlar, bu insanlar hansısa ailənin, hansısa tayfanın, hansısa bir heyətin üzvüdürlərsə, nümayəndəsidirlərsə, bu adamların himayəsində olan valideynləri və evladların da bu rəqəmin üzərinə gələr isə, ən azı Azərbaycanda 4 milyona yaxın insan bu himayədən kənarda saxlanılır. İndi mən isə tam səsləndirilməmiş, düzdür, indi həmin sahənin naziri deyib ki, 500 min nəfər müraciət olub, mən isə tam dəqiq rəqəm deyirəm. O hökumətdə oturan adamlar da, daha yuxarı instansiyada olan adamlar da rəqəmdən yararlansınlar və maraqlansınlar, görsünlər ki, Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev düz danışır, yoxsa yalan danışır. Mən heç vaxt yalan danışmıram və sınamadığım, yoxlamadığım məlumatları səsləndirmirəm. Azərbaycanda, bir daha təkrar eləyirəm, bu günlər ərzində qarantin elan olunandan bu günə qədər, daha doğrusu dünənə qədər, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müvafiq instansiyasına müraciət eləmiş yardımla bağlı və yaxud başqa cür ifadə eləsi, işsiz kimi qeydiyyatdan keçmək üçün müraciət eləyən insanların sayı 1 milyon nəfər olub. Dünən axşama 9-8 min nəfər idi. Bura kənd rayonlarında qeydiyyata alınmış insanlar əlavə edilməyib rəqəm kimi. Üstə gəl bu uçot ayın axırına qədər aparılacaq, çünki insanların bir qismi uçota düşə bilmirlər, müraciət edirlər, cavab vermirlər və ən vacib məsələlərdən biri zamanında vöyünə olmuş iş adamı kimi, biznesmen kimi, fərdi sahibkar kimi qeydiyyatdan keçmiş və bu illər ərzində, bu qərar verilən günə qədər öz iqtisadi fəaliyyətini ərzəsi ilə dayandırmış və faktik olaraq işsizlərin sırasına qoşulmuş xeyli sayıdə insan bu günlər ərzində böyük zərbə aldı. Onların vöyünü olduğuna görə işsiz kimi qeydə alınmırlar və vöyünlərinin bağlanması ilə bağlı vergi orqanları ilə müvafiq naziri arasında, yəni Sahil Babayevin rəhbəri elədiyi naziri arasında heç bir kommunikasiya mövcud deyil ki, vergi naziri bu adamların fəaliyyətini dayandırması ilə bağlı məlumatı həmin quruma ötürsün və həmin qurum artıq işsiz kimi olan xeyli sayda 100 minlərlə insanın
işsiz kimi qeydiyyatdan keçməyinə şərait yaratsın. Baxın, görün, həmin insanlar hansı lənətlənmiş çevrəyə düşüblər. Sosial müdafiə nazirinə müraciət edirlər işsiz kimi qeydiyyata alınmağına. Sosial müdafiə naziri haqlı olaraq sorğu verir. Sorğuda aşkar olunur ki, həmin insanlar vöyünə malikdirlər və sanki iş adamıdırlar. Bu adamlar bu cavabı aldıqdan sonra gedirlər vergi orqanlarına ki, biz vergi orqanlarına işimizin bağlanması ilə bağlı bir arayış mı verin, yaxud nəsə verin. Onlar göndərirlər asan xidmətə. Həmin insanlar asan xidmətə, biz vöyünlə bağlı heç bir arayış verə bilmərik kimi bir çağırışla üzləşirlər. Baxın, həmin sayda insan, 100 mindən artıq, 100 minlərlə insan vöyünü zamanında bağladığı səbəbindən, illərlə, elə adamlar tanıyıram, mənə müraciət edib ki, onlar 5 ildir, 4 ildir, 3 ildir vergi orqanları ilə əlaqələrini kəsiblər. Vöyünlərinin fəaliyyətini dayandırıblar, bağlamayıblar haqlı olaraq. Ümid ediblər ki, Azərbaycan hakimiyyəti ölkədə normal şərait yaradacaq, normal biznes mühiti formalaşdıracaq və onlar öz fəaliyyətlərini bərpa eləyəcəklər. Amma düşünməyiblər, bu niyyəti yox. Azərbaycan hökumətini, Azərbaycan xalqı maraqlandırmır. Azərbaycan insanının necə yaşaması onların müzakirə mövzusu belə deyil. Bunlar boş kağızdan rəqəm oxumağı xoşlayırlar.